Bərdə rayonunun İmamqulubəyli kənd sakini 39 yaşlı kişi bıçaqla özünə xəsarət yetirib. Gündüz Aydınoğlu Babayev döş qəfəsindən və bədənin müxtəlif nahiyələrindən bıçaq xəsarəti ilə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Ona həkimlər tərəfindən tibbi yardım göstərilib və hazırda vəziyyətinin normal olduğu deyilir. Hələ ki, Gündüzün hansı səbəbdən özünə xəsarət yetirdiyi məlum deyil. Faktla bağlı araşdırma aparılır.